Hörmətli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərinin tam olaraq mərkəzində sizə yeni bir mənzil təqdim edəcəm. Dəyərindən aşağı qiymətə təklif edilir. Bu mənzil deməli 40 kvadrat metrdir. İki otaqlıya düzəldilib. Bakı-Sumqayıt sürət elektrik qatarının dayanacağının tam olaraq yanında yerləşir. Giriş qapısı buradadır. 84 min manata bütün mebel və texnikası ilə birlikdə satılır bu mənzil. Bu ərazidə bu mənzillə rəqabətə dözə biləcək mənzil yoxdur, çünki qiymət olduqca münasibdir. Hamam otağıdır, bütün aksesuarlar quraşdırılıb, divar içi mexanizmlə görürsünüz, unitazına belə qədər quraşdırılıb. Mətbəx, hamam otağı bütövlükdə isti döşəmədir. Mətbəximizdir, mebel bahalı və keyfiyyətli, bütün texnik avadanlıqlar üzərindədir. Belə bir zal mətbəx. Kupçalı mənzildir. Binanın sürətli lifti, həyətyanı sahəsi var. Mərkəzi yolun tam üzərindədir. Burada isə yerləşir mənzilin deməli yataq otağı, yataq otağından eyvana çıxış var. Kombi eyvan sahəsində quraşdırılıb, kondisioner yataq otağında quraşdırılıb. Belə bir mənzil satılır. 84 min manata bütün əşyaları ilə birlikdə almağa tələsin. Satışda çox qalmayacaq. Daha geniş informasiya ilə əlaqə saxlayın. Sağ olun, salamat qalın.